Tovuzda rayonun keçmiş məhkəmə sədri Firudin Muxtaroğlu Ələkbərlinin güllələndiyi bildirilir. 1963-cü il təvəllüdlü Firudin Ələkbərli 3 güllə yarası alıb və aldığı yaralardan xəstəxanada keçinib. Faktı Tovuz rayon prokurorluğu təsdiqləyib. Qurumdan verilən məlumata görə, faktla bağlı rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci və 228.1-ci maddələri ilə cinayət işi başlanıb, istintaq tədbirləri davam etdirilir. Tovuz rayonu Yanıqlı kənd sakini 1959-cu il təvəllüdlü Əli Məhərrəmoğlu Şəmiyev şübhəli şəxs qismində saxlanılıb. Mətbuat bir müddət əvvəl Əli Şəmiyevlə Firudin Ələkbərli arasında mübahisənin yarandığını yazırdı. Bildirilir ki, mübahisəyə səbəb Firudin Ələkbərlinin Əli Şəmiyevin qanunları pozması ilə bağlı dövlət strukturlarına etdiyi şikayətlər olub. Baş prokurorluq hadisə ilə bağlı açıqlama yayıb. Açıqlamada deyilir ki, Tovuz rayon sakini Firudin Ələkbərlinin qəsdən öldürülməsi faktı ilə bağlı başlanmış cinayət işi üzrə istintaqın davam etdirilməsi Baş prokurorluğun ağır cinayətlərə dair işlər üzrə istintaq idarəsindən tapşırılıb. İş üzrə bütün halların tam hərtərəfli və obyektiv araşdırılması istiqamətində zəruri istintaq hərəkətləri və əməliyyat axtarış tədbirləri davam etdirilir. İlkin məlumatlara görə qətlə yetirilən keçmiş məhkəmə sədri Firudin Ələkbərov Ədalət Partiyasının Tovuz rayon təşkilatının sədri olub. Firudin Ələkbərov 1995-ci ilə qədər rayon məhkəməsinin sədri olub. O nöqsanlara görə tutduğu vəzifədən azad edilib. Əli Şəmiyev rayonda Göl Əli ləqəbi ilə tanınan iri biznesmen yerli oliqarxdır. Göl Əlinin Tovuzda bir çox iri obyektləri, o cümlədən Zəyəm çayının üzərində otel istirahət mərkəzi var. Həmin istirahət mərkəzinin həyətində süni göl də yaradılıb ki, Əli Şəmiyevə ləqəbi də həmin gölə görə veriblər. O eyni zamanda Tovuz rayonunun keçmiş icra hakimiyyəti başçısı Tofiq Zeynalovla və Nəqliyyat Nazirinin keçmiş müavini Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin keçmiş rəhbəri Arif Əskərovla qudadır. Belə ki, Göl Əlinin qızları Tofiq Zeynalovun oğlu Qoşqa Zeynalovla və Arif Əskərovun oğlu Rahib Əskərovla evləniblər. Rayonun sabiq başçısı Tofiq Zeynalov da Baş Dövlət Yol Polisi İdarəsinin rəisi polis general-mayoru Ramiz Zeynalovun qardaşıdır. Azərbaycan Prezidenti İlham Əliyev sentyabrın 12-sində Avropa Şurası Parlament Assambleyasının Prezidenti xanım Lilian Mori Paskenin başçılıq etdiyi nümayəndə heyətini qəbul edib. Söhbət zamanı Azərbaycan-Avropa Şurası əməkdaşlığının müxtəlif aspektləri geniş müzakirə edilib. Eyni zamanda Azərbaycanın Avropa Şurası çərçivəsində mövcud olan konvensiyaları qoşulması və bu istiqamətdə ölkənin qanunvericiliyinin uyğunlaşdırılması məsələlərinə toxunulub. Görüşdə Azərbaycanda insan haqlarının qorunması və demokratik inkişafla bağlı məsələlərin də müzakirə edildiyi bildirilir. ATƏT-in Minsk qrupunun həmsədrləri sentyabrın sonlarında Nyu-Yorkda keçiriləcək BMT Baş Assambleyasının 74-cü sessiyası çərçivəsində Ermənistan və Azərbaycan Xarici İşlər Nazirlikləri başçılarının görüşünü təşkil etməyi təklif ediblər. Yerevan və Bakı razılıq veriblər. Bu barədə Yerevanda keçirilən bugünkü brifinqdə Ermənistan Xarici İşlər Nazirliyinin mətbuat katibi Anna Naqdalyan bildirib. ATƏT Minsk qrupunun həmsədrlərindən görüş təşkil etmək təklifi daxil olub. Tərəflər razılaşıblar. Görüşün nə vaxt və harda keçiriləcəyinə gəlincə bu barədə razılaşdırılmış qaydada məlumat veriləcək deyə o qeyd edib. Biz 2018-ci ildə kölgə iqtisadiyyatına qarşı mübarizəyə başladıqdan sonra Statistika Komitəsi ilə Vergilər Nazirliyinin rəqəmləri arasında 7 dəfəyə qədər fərq yaranıb. Bu sözləri Bakıda keçirilən kölgə iqtisadiyyatına qarşı mübarizə iqtisadi inkişafın mühüm amili kimi adlı konfransda çıxış edən Vergilər Naziri Mikayıl Cabbarov deyib. Nazir bildirib ki, bu da kölgə iqtisadiyyatının həcminin göstəricisidir. Mikayıl Cabbarov əlavə edib ki, kölgə iqtisadiyyatı yalnız vergilərdən yayılmaya şərait yaratmır, həm də haqsız rəqabətə və onun genişlənməsinə, leqal biznesin sıxışdırılmasına, dövlətin və cəmiyyətin maliyyə dayaqlarının zəifləməsinə səbəb olmaqla ölkənin iqtisadi təhlükəsizliyinə birbaşa təhdidlər yaradır. Vergilər Naziri qeyd edib ki, həmin göstərici ümumilikdə 112 mindən çox artmış əmək müqavilələrinin 78%-ni təşkil edir. Əhməd Davudoğlu AKP-dən istefa verib. Türkiyə kütləvi informasiya vasitələrinə istinadən xəbər verilir ki, Davudoğlu istefa ilə bağlı qərarını bugün keçirdiyi mətbuat konfransında açıqlayıb. İstefa qərarı ilə bağlı açıqlama verən Davudoğlu bildirib ki, niyyətləri bölmək deyildi. Stat. AKP-nin və ölkəmizin gələcəyi ilə bağlı ümidsizliyi dağıtmağı hədəfləyirdik. Nə aşkarladıqlarımıza yalan deyildi, nə də çağırışlarımıza cavab verildi. Sözlərimiz açıq, tövsiyələrimiz səmimi idi. Bizə çatdırılan səbəblər AKP hakimiyyətinin yaşanan reallıqlardan qopduğunu ortaya qoydu.
illərlə alın tərimizi verdiyimiz partiyamızdan istifa veririk. Əziz millətimiz, lövhələr müvəqqətidir. Həyatımızı anlamlı edən dəyərlər qalıcıdır. Biz bu dəyərlərin müdafiəçisi olmağa davam edəcək, deyə Davudoğlu vurğulayıb. Qeyd edək ki, iyulda keçmiş İqtisadiyyat Naziri Əli Babacan və avqustda isə sabiq Ədliyyə Naziri Sadullah Ergin də AKP-dən istifa vermişdi. Qardaşlar, biz bu qardaşın ziyarətinə gəlmişik. Qardaşın durumu ağırdır burada. Allah istəyir, yüngül eləsin. Əgər bir yüz varsa, ad familiyası, telefon nömrəsi, valideynlərlə, qardaşları ilə kömək edəyəm, qardaşı dəstək olar. Bir deyək, komadadır, inşallah tezdir sağalar. Almaniyaya mühacirət etmək məcburiyyətində qalan azərbaycanlıların intiharı cəhd etməsi halları çoxalıb. Bu dəfəki intihar cəhdi Almaniyanın Hermeskayl şəhərində baş verib. Sumqayıt şəhərində doğulduğu bildirilən 34 yaşlı həmvətənimiz Emil Bağırov Azərbaycana qayıtmamaq üçün özünü yandırıb. Leqat İnteqrasiya Mərkəzinin rəhbəri Əlif Sətəliyevin verdiyi məlumata görə, artıq 6 aydan çoxdur ki, Hermeskayl şəhərində qaçqın düşərgəsində yaşayan Emil Azərbaycana qayıtmaq haqqında məktub alandan sonra bu qərara gəlib. Sosial idarəyə gedən Emillə idarə əməkdaşları arasında mübahisə yaranıb və o ordaca üzərinə benzin tökərək özünü yandırıb. Ağır yanıq xəsarətləri alan həmvətənimiz komaya düşdüyündən təcili olaraq helikopterlə xəstəxanaya çatdırılıb. Reanimasiya şöbəsinə yerləşdirilən xəstənin vəziyyəti ağırdır. Qardaşlar, biz bu qardaşın ziyarətinə gəlmişik. Qardaşın durumu ağırdır burada. Allah istəyir, yüngül eləsin. Əgər bir yüz varsa, ad familiyası, telefon nömrəsi, valideynlərlə, qardaşları ilə kömək edəyəm, qardaşı dəstək olar. Bir deyək, komadadır, inşallah tezdir sağalar. Yasaqdır bunu eləmək. Bağırov Elmir, Emil. Hansı şəhərdə yaşayırdı bu? Sumqayıtda. Sumqayıtdan da əslən özü.